Time efirdədir. Futzal Time-ın bugünkü qonaqlarını sizlərə təqdim edəcəm. Çox maraqlı efirimiz olacağını əmin ola bilərsiniz. Çünki ölkə kubokunu müzakirə edəcəyik. Məndən solda əyləşib Ekol komandasının, yüksək liqada mübarizə aparan Ekol komandasının baş məşqçisi Radik Əhmədov. Radik, xoş gəlmisən. Xoş gördük. Və kuboka idealı başlayan VIP FK-nın baş məşqçisi Fuad Rzayev. Fuad həm də 17 yaşlarımızı saçdır. Fuad bəy, xoş gəlmisiniz. Xoş gördük, gələr. İnşallah maraqlı söhbət olacaq. Və Avangard komandası da bu il kubokda iştirak edirdi. Təbii ki, onlar ilk turda udussalar belə, biz onun üzünü bura dəvət eləməyi özümüzə borc bilmişik. Əkrəm Məmmədov, Avangardın üzü. Əkrəm bəy, xoş gəlmisiniz. Çox sağ olun. Və başlayaq elə, mən istəyirəm kubok görüşlərindən. Birinci həmişə olduğu kimi bizim Futzal Time nefrində biz daim mütləq belə məqamlara yer veririk. Qalmaqallar. Qalmaqallardan başlayaq. İstəyirəm elə başlayaq Radikdən. Çünki Radik bəy, Ekol bu mövsüm, hər mövsüm ümumiyyətlə kubok yarışlarında iştirak edir və bu mövsümdə kuboka idealıdır. İlk turda qeyri-adi bir rəqib, Gilan komandası. Ümumiyyətlə, nə gördü səmin oyunda? Belə deyərim də, kubokun oyunları hər zaman, yəni, futbol sevərlərin diqqətində olur. Yəni, bizə də püşk atmadan sonra Gilan komandasının ikinci liqada yerini, yəni, baxdıqdan sonra komanda haqqında biraz məlumatımız yox idi, düşündəsə. Oyuna çıxana qədər məlumatımız yox idi. Amma üzr istəyirəm, deyirdilər ki, Gilan heyətinə yeni futbolçular qatacaq, futzalçılar qatacaq və idealı gələcək kuboka. Amma belə olmadı, deyəsən. Elə əksinə, yəni öz heyəti ilə yəni, oyuna çıxmışdılar. Belə deyərim, yəni Ekolla Gilanın kubokdakı biraz o səviyyə fərqi öz sözünü dedi. Özünü yani göstərdi. Şotda da, yəni hesabda da öz sözünü dedi. Hə, bildirim ki, hesab 13-3 olub. Hər halda 14 fərqi Radik bəy düzgün qeyd edir. Səviyyə fərqini həmin dəqiqə büruzə verir və Radik bəyin dediyi bir məsələni istəyirəm diqqətinizə çatdırım, hörmətli tamaşaçılar. Söhbət ondan gedir ki, Futzal Federasiyası Azərbaycan kubok yarışlarında hər bir komanda icazə verib ki, heyətində mövsüm boyu çıxış eləməyən futbolçularla meydana çıxa bilsin. Futzalçılarla. Biz artıq futzalçı, futbolçu deyə qalmışıq. Futzalçılarla meydana çıxsın və belə bir qaydadan istifadə edən VIP komandası var. VIP komandası heyətini tamamilə yeniləyib. Yeniləyib, mən buna belə aydınlıq gətirərdim ki, həqiqətən biz 2-ci liqada iştirak edirik. Bizim heyətimiz heyət baxımından yəni o dərəcədə yüksək liqa qarşısında, komandalar qarşısında çıxış eləməyə zəifdir. Üzr istəyirəm. Hal-hazırda 2-ci liqada çıxış eləyən VIP-in heyətində lisensiyalı futzalçılardan kubokda kim çıxış eləyir? Fəyyar Hüseynov, Yadullah Əmirəliyev. 2 nəfər. Aydın. Ona görə biz məcburiyyətdən istəyirik ki, ideal ola, biz də istəyirik ki, komandamız uğurlu çıxış eləsin. Siz bilirsiniz ki, VIP komandası adını dəyişib Uğur FK qoyacaq. Yəni, həm uğurlu olsun komanda adından, həm istəyirik ki, biz də öz sözümüzü deyək. Demirik ki, biz bura gəlmişik yer tutmamaq. Xeyr, biz həqiqətən idealı birinci yerə görə gəlmişik. Amma bu futboldur, futzaldır. Bu hər tərəf dəyişə bilər, hər oyun başqa cür ola bilər. Ona görə, yəni, heyətimiz baxımından Azərbaycanlı uşaqlar hansılar ki, yüksək liqada oynamır və formada olan oyunçular olsaydı, biz onları da cəlb eləyə bilərdik. Sadəcə, bütün siz özünüz bilirsiniz ki, futzalçılarımız hamısı klublarda oynayır. Fəhd bəy, üzr istəyirəm. Əslində, bizim, yəni, sizi ittiham eləmək fikrimiz yoxdur. Belə bir qayda var. Qayda var və bunlar da bu qaydadan istifadə eləyiblər. Yəni, burada Fuad Rzayevin qəbul etdiyi qərar deyil. Burada federasiyanın qəbul etdiyi qərar var və Fuad Rzayevin və digərlərinin də həmin qərardan istifadə eləməsi var. Yəni, bu çox normal bir şeydir və bunu təbii qarşılayırıq. Sadəcə olaraq, VIP-in bu mövsüm kuboka ideal olacağını hər kəs deyirdi və birdən-birə heyətdə 9 nəfər İranın yüksək liqasında çıxış eləyən tanınmış futzalçıları gördüyü ilə təbii ki, bu hər kəsə maraqlı idi və mən də açıqsa bildirəcəm ki, Radik bəy, siz də oradaydınız. VIP Neftçi görüşünü mən də tribununa əyləşib izləyirdim, Fuad bəy də bizlə görüşdü və açıqdasa deyəcəm ki, həqiqətən ideal bir komandadır və ən çətin məsələ isə ondan ibarətdir ki, növbəti turda Ekolla VIP üzə gələcək. Yəni, o məsələyə gələcəm. İstəyirəm, Əkrəmlə də danışaq, o məsələyə gələcəm. İlk tur 7-1 məğlubiyyət. Əkrəm, nə oldu, nə baş verdi? Sözün açığı, mən həmin oyunda iştirak eləmək bəli. Amma baxırdın. Yox, baxmırdım. İş nələ qədər, iş nələ qədər var. Ümumiyyətlə, oyuna gedib baxmıyormuşdum. Yəni, son vaxtlar da Avangardın heyətində məşqlərə başlayıb. Ümumiyyətlə, iştirak eləyə bilmirəm. Yəni, bu işlə əlaqədar? Bəli, bəli. Yox, yox. İş var, yəni şəxsi iş var. Oyuna əlaqədar. Mən nə məşqlərə, nə də oyunlara gedə bilmirəm son vaxtlarda. Belə. Amma komanda 7-1 hesabı ilə məğlub oldu. Bəli, heyətdə də
Bu normaldır ümumiyyətlə, yoxsa? Normal deyil. Çünki bizim heyətdə yaxşı uşaqlar var. Bildiyiniz kimi orada 2 nəfər də cavanlara cəlb olmuşdu. Milli komandaya cəlb. Biri Kənandır, Kənan. Bir də Emin Abbasov. Bəli, Manafov. Manafov. Bəli, bəli, Manafov. Kənan, Manafov, Emin Abbasov. Bəli, 2 nəfər yığma üzvü var. Yığma üzvü var. 28 yaşlara qədər yığma üzvü şeydirdi. Kənan hətta qollar da vurdu. Emin Abbasov özü Arazın heyətinə çıxış edib. Bəli, siz bilirsiniz. Yəni həmin oyunda az idi adam həm də. 6 nəfər adam var idi. Yəni 2 dənə stroka belə düzəlmirdi. 2 dənə 4-lü belə düzəlmirdi. Məncə yenə yəni, normal deyil. 7-1 hesabı yenə yəni, də normal deyil. Ancaq avanqardı da onu qeyd eləyim ki, çalışdıran bizim çox məşhur futbolçumuz, yığma komandamızın uzun illər kapitanı olmuş İbrahim müəllimdir. İbrahim Həsənovdur. İKA belə deyə hər kəs onu İKA kimi. Təbii ki, salamlarımızı göndəririk. İbrahim Həsənovdur. Hər halda avanqard yəqin ki, növbəti mövsüm Kuboka daha belə hazırlaşılacaq. Sən də oyunlara baxacaqsan. Heç olmasa gedib baxmaq lazımdır. Olmaz belə. Və istəyirəm, Radik, sən görüşü izlədin. VIP Neftçi görüşü. Oyunda hesab açan tərəf Neftçi idi. Elə ilk dəqiqələrdən Neftçi hesab açdı. Çox sərt oyun gedirdi. Daha doğrusu ona gələcəm. Daha sonra 3 dəfə, demək, VIP-in futbolçuları rəqibi meydanın mərkəzinə dəvət eləyirlər. Nə, ümumiyyətlə, necə baxdın həmin oyuna? Yəni, nə fikirləşsən oyun barədə? Ümumiyyətlə, VIP-in kubok oyunlarında birinci səfər oynaması, yəni oyunçular baxımından heç birini belə tanımırdı. Yəni, oyunda necə iştirak eləyəcəklər. O baxımdan bizim oyun gecə olduğuna görə tez gəlib yəni, oyunu izlədik. Çünki həmin cütün qalibi biz bizim ekol komandası cütün qalibi ilə oynamalı idi. Ümumiyyətlə, Neftçi neçə illərin komandasıdır. Neftçinin bu cür zəif oynamasını gözləmir. Yəni, bu il Neftçinin də heyətində biraz bəzi oyunçuların gedib gəlməsi haradasa onların oyunda da təsirini göstərdi. Amma 3-1 hesabda geri düşməyinə baxmayaraq, yəni elə oynamağın, yəni müdafiə oturmaq məncə düzgün deyil. Radik bəy, ümumiyyətlə, orada oturan bir çox mütəxəssislər də bunu qeyd edir ki, Neftçi müdafiəyə oturur, yəni rəqibin heyətindəki futbolçulardan çəkinirlər, yəni belə görünürdü və orada oturanlar da danışırdı bunu. Həqiqətən elə idim, yəni görünürdüm ki, rəqibdən çəkinir Neftçi. Çəkinmə yox, birinci hissəni belə deyərdim ki, yəni müdafiədə oturub oyunun gedişatını, oyunçuların necə oynamasını, yəni o baxımdan analiz eləmək üçün. Amma ikinci taymda, yəni ikinci hissədə əksinə, yəni mən deyim, Neftçi yəni məğlub olduğu durumda yəni hücumlarını artıracaq, yəni belə deyək də pressing tətbiq eləyəcək. Əksinə oldu, yəni müdafiədə oturdu. Və rəqib də pressing eləyir. 2-10 metrə zərbəsi qazandı. Yəni hər iki komanda da oldu 10 metr zərbəsi. Birini VIP qazandı. 2 nəfər 2-10 metrəni də Neftçi yerinə yetirənmədi. Yəni belə deyək də 10 metrəni yerinə yetirsəydi 3-2, yəni oyun, çünki belə deyək, cərimə zərbələri oyunu gedişinə təsir eləyə bilərdi. Yəni şotda da belə deyək, komandanın bir balaca ruhlanmasına da 3-2 böyük təkan ola bilər. Yəni əksinə oldu. Yəni o 2 penaldan sonra VIP də yenə birini qaçırdı. Bəli. Yəni qalib tərəf VIP oldu. Təbrik edirik. Çox sağ olun. İnşallah bizə təbrik edin. Qarşıda Kubok oyunlarında qarşılaşacaq da. Maraqlı görüş olacaq. Maraqlı. Fuad, istəyirəm davam edəsən oyundan bağlı. Çünki oyun haqqında çox söz-söhbətlər var. Çox söz-söhbət deyəndə biz ilk oyunumuz idi VIP komandasının bu heyətlə çıxışı. Açığı hesabda geriyə düşdük, amma biz demək olar ki, əgər oyuna baxanlar varsa 32 dəqiqə demək olar ki, biz pressing elədik. 32 dəqiqə dayanmadan. İlk hissədə də son ikinci hissənin son 10 dəqiqəsini demək olar 7 dəqiqəsində biz müdafiə bir et çəkildik. O da bizim oyunçuların 5 fol qazandıqlarına görə. Üzr istəyirəm, 9.34. 9.34 vaxt vardı, 9 dəqiqə 34 saniyə vaxt vardı və artıq həmin dəqiqələri 5 cərimə. Bəli, 5 cərimə ilə oynamalı oldu VIP. Bəli, yəni ona görə biz məcbur olduq geriyə çəkilək. Biz də Neftçinin mən deyərdim ki, bu sezon mən Neftçini izləyirəm. Neftçinin 5 ən yaxşı oyundan biri də bu. Təqiqətən Neftçi müdafiə futbolu çox yaxşı oynayır. Araza qarşıda siz 2-2 heyəti çempionatın oyunda görmüşdü. Çox həqiqətən yaxşı oynayır.
biz inanmırdıq Neftçi açığı belə mübarizə görsədər bizə qarşı. Aydın, üzr istəyirəm Fuad bəy, həmin ikili bərabərliyi Arazın bu mövsüm xaltırdığı iki görüşdən biridir. Birini Tal Dizayn ilə görüşdə iki kişi olub, son turda oldu bu və biri də Neftçi ilə görüşdə iki kişi. Son turda onu da qeyd edeyim ki, Tal Dizayn ilə oyunda çox maraqlı əslində episodlar yaşandı. Radik bəy, siz də oradaydınız. Bakı İdman Sarayında baş verdi bu hadisələr və çox gərgin oyun keçdi. Fuad bəy, siz oyunu izləyirdiniz? Xeyr, oyunu izləmirdim, çünki məşqlə əlaqədar biz həmin... Yəni 17-lərin yəqin ki, məşqi vardı. Demək, həmin görüşdə Radik bəy, çox qəribə hadisələr yaşandı. Yenə həmişə olduğu kimi futzalda biz həmişə hakimdən deyirik, danışmayacaq, amma danışmalı oluruq. Və həmin bir maraqlı episod yaşandı həmin görüşdə. İstəyirəm onu da burada söyləyim ki, hər kəs bilsin, duymuş olsun. Demək, görüşün iki kişi davam edərkən görüşdə bir maraqlı episod yaşanır. Son dəqiqələr gedir və Faiq Əliyev, yığmanın sabiq üzvü, hazırda İtalya Dizaynda oynayan Faiq Əliyev, komandanın liderlərindən biri, topla bir nəfəri keçir, qapıya zərbə vurmaq istəyir və Rövşən Hüseyni topu dəf edir və Radik bəy, yadınızda olar həmin episod yəqin ki və təsvir olsun ki, həmin episodda Faiq yerə yıxılır və Rövşən onu təbii ki topu ram edərkən yıxır yerə və Faiq yerdə olarkən Rövşən Hüseyni onun başına Radik bəy vurdu, təpi ilə vurdu, səhv demirəm herhalda. Yox, yox, orada yəni gözlə görüləsi, yəni bütün zal gördü onu. Bəli, yəni, təpi ilə vurdu. Amma üzr istəyirəm Radik bəy. Və o onu təpi ilə vurdu, bütün zal gördü. Təbii ki, Radik bəy özü də gördü, hər kəs gördü orada. Amma hakim görmədi. Hakim görmədi və həmin episodlar Rövşənə birbaşa qırmızı vərəqə verilməli idi. Yığmanın qapçısı olsa belə, amma bu qırmızı vərəqə verilmədi. Təəssüflər olsun ki, belə haqsızlıqlar çoxdur. Niyə gəlirəm bu söhbətin? Davamı olaraq bildirim ki, VIP Neftçi görüşünə də belə episodlar çox oldu. 2 qırmızı vərəqə. Mən 3 qırmızı vərəqə saydım. Yox, mən razıyam sizinlə. Bizim oyunçuya da qırmızı verilməlidir. Amma bu o ana kimi oldu ki, halbuki Neftçinin oyunçusu almalıydı bu qırmızını. Neftçinin oyuncu... Ne yazıblar? Bir tamaşaçımız. Tamaşaçımız yazır. Bəli, bir tamaşaçımız yazıb ki, Neftçinin oyunu satılıb. Satılıb. Fuad bəy, oyun almışsınız. Vallahi elə bir şey yoxdur. Aydındır. Davam edin, xahiş edin, episodlarla bağlı. Çünki maraqlıdır. Episod həqiqətən Neftçinin oyununda Tural Qurbanova və Əjdərova qırmızı vərəqə düşürdü. Və hakim o qırmızıları versə də inan Allaha ki, yəni sonda belə bir şey, situasiya yaranmazdı ki, bizim oyuncu da əl atsın, təpi atsın, ya spor eləsin. Çünki vaxtında qırmızı verilsəydi, sakit oyun gedəcəkdi. Amma biz üstün olacaqdıq. VIP-in qapçısı, İranlı qapçısı, mən bir şeyə fikir verdim. Oyun boyu Neftçinin oyuncuları mübahisə eləyirdi. Bəli. Yəni adını bilmirəm. Vahid deyək. Vahid oyun boyu hətta bir dəfə bizim Əjdərlə də ciddi mübahisəsi oldu. Amma kim ki deyir ki, oyun satılıb, sən sizcə satılan oyunda mübahisə olar eləncə, spor dava. Yox, yəni deyirlər Neftçi satıb oyunu. Əjdər küsüb. Əjdər küsüb. Bəli, Əjdər Əjdərov komandadan məndən dost olaraq küsüb ki, sən oyunçulara niyə deməmsən ki, dava olmaz, spor olmaz, Azərbaycandır. Deyirəm, bu futboldur, bu futzaldır, bu yarışdır, bu oyundadır. Aydın. Oyunda aqressiyalar, bu belə olmalıdır, normal bir şey. Amma mən düşünürəm ki, yenə də hər halda Əkrəm də mənim sözümü yəqin ki təsdiqləyəcək, o da çıxış eləyib futzal liqasında bilir. Belə məqamlarda hakimin mövqeyi çox önəmlidir, Radik. Sən də uzun illərdə oynayırsan. Yəni hakim oyun ipini əldən buraxırsa, bu ip usub gedir. Usub gedir. Həmin gün Elçin Məmmədov indi təbii ki yenə başlayacaq bizi bombalamağa. Elçin Məmmədov bilirik, razılaşmayacaq həmişə olduğu kimi. Amma Elçin Məmmədov həmin gün həqiqətən dəhşətli şeylər edirdi meydançada. Mən saydığıma görə mən adlarla deməyəcəm, hansı komanda olduğunu da bildirməyəcəm. İstəmirəm, istəyirəm ki, yəni hər şey düzgün olsun. 3 qırmızı vərəqəni mən saydım ki, verilməli idi. Verilmədi. Hətta bir episodda Radik bəy bunu deyəcəm, VIP-in İranlı oyunçusu Patkat deyək. Bəli. Patkatda rəqibin, Neftçinin futbolçusuna Tural bəli. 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 Elə dəhşətli bir zərbə endirdi ki, bəli. Tural həmin zərbənin gücündən gəlib bizim oturduğumuz tribunaya qədər düşdü. Bəli. Yəni dəhşətli bir şeylər oldu. Bəli, oldu. Yəni bunun da yaranması ona qədər idi ki, hakim. O Tural qırmızı vaxtında alsaydı, hakim. Heç gedib onu bəli. Yəni bu bunlar onun hamısı başlanır qısa-qısa. Hətta bir epizodda Əkrəm bəy hakimin biri əlini atır cibinə. İskəndər, təsəvvür eləyirsən, vərəqəni çıxardır, sonra vərəqəni, Fuad bəy, gördünüz o episodu? Düz mənim yanımda olan episodu. Sonra vərəqəni qoydu geri cibinə. Yəni, vərəqəni çıxardır,
Sonra vərəqəni qoyur geri yerinə, yəni fikrini dəyişir. Vərəqəni qoyur geri yerinə. Ona görə qoyur ki, bilir ki, həmin oyunçunun sarısı var həmin dəqiqə. Yəni ikinci sarını verərsə, həmin oyunçu qırmızı alacaq. Bir sual yaranır Araz müəllim, mən də işte, müdaxilə etdim. Mənə maraqlıdır, bəs hakimin belə bir jesti, ümumiyyətlə, nəinki futbolda, ümumiyyətlə hər bir hakim xüsusi bir normativlər var ki, ona uyğun çalışır, işləyir və hakimlik edir. Yəni bu düzgündürmü, yoxsa yəni əgər hakim kartı çıxartdısa təqdim etməlidir? Eşq olsun sənə İskəndər, hiss olunur ki, idmançıdır. Demək, olmuşam vaxtın. İskəndər voleybolçu olub, indi mən deyəcəm burada necədir? Burada hər şey reqlamentdən asılıdır. Yəni ona da aydınlıq gətirmək istəyirəm. Radik bəy, yəqin ki, bilirsiniz, reqlamentdə belə bir şey qayda var ki, hakim vərəqəni çıxardısa, bunu göstərməlidir, daha sonra ləğv eləyə bilir, yazır ləğv eləyir. Demək, bu məsələlər ancaq baş hakim Elçin Məmmədovun haçan yadına düşdü, oyunun cırıq bir topla oynanması epizodunda. Kənardan müdaxilələr oldu, hətta mən də orada bildirdim ki, Elçin bəy, xahiş edirik topu dəyişin, bu bir abırsızlıq, topun üzərində olan bəzi yerlər yırtılmışdı və top düzgün trayektoriyla hərəkət eləmirdi. Və Elçin Məmmədov topu əlinə götürdü, orada Olimpikstarın idman kompleksinin bir rəsmisi, təşəkkürlər edirəm buna oradan, yəni gətirdiyi, adını bilmirəm, yeni, bəli, həmin o topla, baxın, həmin topu gətirdi və təqdim elədi ki, xahiş edirəm bu topla oynansın oyun. Amma həmin dəqiqə Elçin Məmmədov bildirdi ki, reqlamentdə yazılıb ki, yalnız select topu olmalıdır və mən buna icazə verə bilmərəm. Oyunda həmin cırıq topu davam elədi. Bəs ya select topu ilə oynanılırdısa, niyə bizim select toplarla oynanılmadı? Sarı toplar select. Yəni sizdə vardı. Bəli, bizdə var idi əlbəttə, komandamızın topları, hər bir şəraiti var. Biz topu təqdim edə olmaz. Bizdə belə qaldı ki, niyə olmaz? Məncə nə isə tələb etməkdən öncə, ilk öncə bütün şəraitlə təmin etmək lazımdır idmançıları ki, sonra tələb edəsən. Əgər top cırıqdırsa və o topun üzərində xüsusi yerlər var ki, artıq yırtığı görsənir, məncə ilk öncə təmin etmək lazımdır, sonra reqlamentə uyğun çalışmaq lazımdır. Əgər bu yoxdursa, ortalıqda mən üzr istəyirəm, biraz futzaldan biraz yayımlandım. Yəni biz də 1-ci liqada oynayarkən bizə top belə vermirdilər. Amma bizdən elə tələblər istəyirdilər ki, ki biz Avropanın ən professional Scavalini voleybol komandasıyıq. Yəni həqiqətən bu düzgün deyil. İtalyan komandasından gedirsən. Şərait yaratmaq lazımdır, sonra artıq tələb etmək lazımdır. Mən sizdən tamamilə razıyam. Amma bizim o şərait var. Biz topumuzu, toplarımızı daha doğrusu təqdim elədik. Təqdim elədik. Dedi olmaz. Biz ona görə daha xahiş elədik ki, bizim toplarımızı düşürtmüşlər Azmikadan sonra aşağı. Bizim administrator xahiş elədi ki, zəhmət olun topları təqdim elə, biz o toplarla oynayaq. Aydındır. Mən indi toplara söhbət gəldi, istəyirəm bunu da nümayiş etdirim. Baxın, bax, bu ekol komandasının məşqləri bununla keçirsin. Bəli. Roma toplarıdır, reklam deyil, sadəcə olaraq onu bildirim ki, bu toplar futzal toplarıdır və sağ olsunlar, bizim proqrama da birini hədiyə eləyiblər və imzalı topdur. Yəni, bax, bu toplar çox gözəl toplardır. Məsələn, orada hətta mən bilirəm ki, kənardan yenə toplar vardı, gətirdilər, təqdim edilər, ancaq təbii ki, Elçin Məmmədov bunu qəbul eləmədi. Əkrəm, səndən soruşacağım, avantqardın topları var? Əlbəttə var. Əlbəttə var. Nə toplarıdır? Select. Select toplardır. Yəni, normal, cırıq deyil. Normaldır. Əvəzcə komanda üçün normaldır. Ona görə soruşuram. Bizə professional komanda üçün superdir. Yəni həvəskar komanda üçün topar varsa, yəni hər halda kubok oyunlarına. Onda əlbəttə. Kubok oyunlarına cırıq topun oynanması, yəni hər kəs gördü onu orada. Bəli. Radik bəy, siz oynadınız həmin topla, necə idi? Topun bir yerində artıq qopmuşdu. Hə. Fıranırdı belə özü üçün. Bəs ona görə birinci zərbədə Elnur Zamanov reaksiya eləyə bilmədi. Bəs həmin topa qiymət dəyişirdi. Reqlamentə uyğun select topu ümumiyyətlə çempionata yoxsa kubok oyununa aiddir? Çox maraqlıdır. Bu sualı mən Elçin Məmmədova verəcəm. Əgər bu çempionata ya kubok oyununa aiddirsə, hər oyunda, belə deyək də, ayrı-ayrı toplarla oynanılır. Coma ilə də oynanılır, Selek ilə də oynanılır. Var belə bir hal. Var. Aydın. Çünki Selektin, belə deyək də, mən keçən səfər narazılığımı bildirdim. Arazın topları ilə oynadıq. Selek ital dizayn oyununda. Bəli. Selek yüngüldür. Yəni topun... Hər halda peşəkarlar bunu bilir. Hə, o oyunda da biz onu görürük də, yəni topun gəlişi, udarda hiss olun. Amma mən xahiş elədim, Arazın toplarından birini gətirdi, biz o topla oyunu davam elədik. Yəni normal şəkildə oynadınız? Hə, normal şəkildə, yəni selek topu ümumiyyətlə futzalda sırf onunla oynanılan topu idi. Belə deyək də, biri var Argina, biri var... Argina, biri var... Hə, o toplarla, yəni fərqi...
hiss olunur. Radik bəyin əslində bu dediyi sözünün bir hissəsi gedib çatır yenə həmin məsələyə. Fuad bəy deyir ki, biz təqdim eləmişdik öz toplarımızı ki, bununla çıxış eləyək. Əgər Arazın topu ilə ekol oynayıbsa, yəni xahiş eləyibsə ki, bununla oynayaq, hər halda sizin gərək xahişiniz nəzərə alınardı. Biz sadəcə xahiş elədik, gördük ki, razı deyillər. Ona görə o qədər söz-söhbətdən var ki, adam uzaq olmaqsa deyir, oyuna çıxıram. Deyirəm, heç olmasa qoy indi sakit olum, oyunda onsuz stres yaşayır insan. Məşqçi olaraq da fikirləşə bilərsən ki, geriyə də düşə bilərəm, burada nə eləmək lazımdır. Ona görə heç oyunun əvvəlində təqdim elədim, xahiş edim, dedilər, yox, dedim, oldu. Keçdim öz komandamın yanına ki, çünki ikinci hissə başlayırdı. Biz daha ikinci hissədən əvvəl də bunu xahiş elədik. Razılaşmadı. Bir neçə epizodda, Radik bəy, bir neçə epizodda şəxsən Neftçinin oyunçuları, hesabda geri olan Neftçinin oyunçuları belə topun dəyişdirilməsini istədilər. Yəni təqdim edir, xahiş edir, əlbəttə. Çox təsir var, əlbəttə. Futbol topdur, topdan ibarətdir futbol. Əsas adam ötürmə verir, ötürməsi səhv gedir. Atdan-atdana gedir, vektorasını dəyişirdi. Necə olar, belə bir şey? Ümumiyyətlə, bu məqsədi nədir? Niyə topu dəyişməyəsin? Əkrəm, sualı çox gözəl verdin, amma təbii, ünvan olaraq mənə ünvanmanlar deyil olsan. Yəni, biz orada xahiş elədik, hər kəs orada gördü. Hətta, yenə deyirəm, idman kompleksinin rəsmisi gəldi və bildirdi ki, biz sizə yeni top, özə yeni bir top gətirdi. Çox Avropa gözəl. Çempionatın son oyunu. Bəli, rəsmi topunu gətirdi və xahiş elədi ki, bu topla buyurub oynaya bilərsiniz və hakim imtina etdi. Deyir, reqlamentdə yazılıb, əsasnamədə deyir, yazılıb ki, select topu ilə, səhv eləsəm Elçin Məhməd o yəqin ki, mənə bombalayar, əsasnamədə yazılıb ki, select topları ilə oynanmalıdır, amma bu select deyil. Yəni, belə bir iddia atdı ortaya və qoymadı oynanmağa. Yəni, mən... Hər komanda razılığı varsa, niyə qoymadı? Var idi təbii ki. Təbii ki, yenə, axı görürsünüz, Fuad bəyin özü deyir ki, biz istəyirdik selektlərlə oynayaq orada. Təqdim də elədik. Elədiniz. Və yenə söz-söhbətlərə gələcəm, Fuad bəy. Çünki bizə əslində çox yazıb var. Biz onları bir-bir burada sizə çatdırmayacağıq. Ekonla da bağlı suallar var. Mən nəyə soruşmaq istəyirəm? Niyə məhz İran, niyə məhz 9 nəfər? Bunu soruşurlar ən çox. Açığı 9 nəfər deyildi. 7 oyunçu cəlb eləmişdi. Sonra artdı. Və niyə artırdıq səbəbini də deyim. Həqiqətən biz istəyirdik ki, komandanın heyətinə Azərbaycanlı oyunçular dəvət eləyək. Siz bilirsiniz ki, son ayda, bir ayda, son ay, bir ayda çempionatın son 4 turuna, 3 turuna qalmış lisensiya şöbəsindən gəlirlər yoxlamaya. Bəli. Bu da bizə təsir eləyir. Yəni biz Azərbaycan futzalını təmsil edirik, biz Azərbaycan futbolunu təmsil edirik. Və niyə çempionatın son düzdür, ola bilər onlar hər an gələ bilərlər. Amma niyə son 4 turda? Niyə son 4 turda? Biz əgər Azərbaycan futzalını inkişaf elətdirmək istəyirsə, siz bilirsiniz ki, mənim heyətimdə 17 yaşlardan 2-13 cəlb eləmişdim və bir qapıcı. Və onları buraxmadılar oyuna. Bəli, buraxmadılar, dedilər lisensiya, onlar birinci dəstədə oynayırlar baş. Mən də dedim ki, bəs mən xahiş edirəm. Onlar 17-lər oynamır hal-hazırda Azərbaycan kubokunda. İcazə verin, cavan uşaqdır. Qoy ən azından onlar bizlə məşq eləyirlər, gəlirlər. Mən demirəm, Nefti zəifdir, kimsə zəifdir. Xeyr, hansısa komanda ilə biz düşsəydik çox zəif komandalı. Məsəl üçün, Gilanla Ekol düşdü. Ekolun heyətində cavan oyunçular olsaydı, məncə onların oynaması daha gözəl. Məncə yoxladılar. Radik bəy, oldu siz. Yəni, əsasən kənarda oturanları yoxladı səmin görüşdə. Mən ümumiyyətlə, ya kubokol oyunu olsun, istər çempionat oyunu olsun, mən həmişə onun tərəfdarı olmuşam ki, komanda çempionata birinci gündən necə başlayırsa, pəncərə hansı gündən bağlanırsa, o gündən sonra, yəni ümumiyyətlə klublara, komandalara, oyunçulara lisensiyaların verilməsi, mən belə düşünürəm, yəni həm məşqçi, həm oyunçu kimi, mən o fikir, həmişə də o Mahmud Məhmədə, yəni mən o sözlərimi çatdırıram. Mən çempionatda deyirəm ki, lisensiya ümumiyyətlə hər oyunda yoxlanılsın. Çünki Azərbaycan çempionatıdır, Azərbaycanımızın adıdır. Bəli. Biz Azərbaycan uşaqları çempionatda iştirak edirik və çempionatda belə deyək də, mən ekoldan hansısa oyunçu zədələnəndə, iki nə oyunçu, məsəz oyunçum zədələndim, misal üçün. Bəli. Yəni, onun yerinə sırası belə deyək də, gedib gətirməli deyiləm. Mən onunla davam eləməliyəm. Yəni, bu bütün komandalara aiddir. Yəni, çempionat, mən elə həmişə fikrimdə yenə daşımıram, yenə fikrimi deyəcəm, fərqi yoxdur. Belə deyək, indi VIP komandasından da, yəni kubokda oynayır, 9 İranlıdır. Yəni bizim heç bir iradımız yoxdur. Nə baxımdan iradımız yoxdur. Əgər çempionatda federasiya tərəfindən razılıq verilibsə, lisensiya verilibsə, qanun qayda ilə varsa, heç bir problem yoxdur. Yəni biz belə deyək, Azərbaycan futzalında 10 ildir bu çempionatdayıq.
ən gözəl komandamız Azərbaycan üçün, yəni bu bugünkü gündə Araz komandasıdır. Həm yığmadır, həm liqada bizi təmsil edən. Yəni biz belə deyək də alışmışıq arada, yəni belə bir 3 turdan 5 turdan bir oynayaq Araz. Bəli. Yəni gözəl oyun keçirdə. İndi məsəl üçün Fuad bəyin komandasında 9 İranın olması Ekol komandasını, ya Marafon komandasını belə deyək də İtalya dizaynı qorxutmama. Bu futzaldır, hamı qələbə qazanmaq üçün oynayır. İndi mən belə düşünürəm ki, yəni Fuad da 9 legionerlə oynamaqda məqsəd, yəni kuboka nail olmaqdır. Kubuğu qazanmaqdır. Yəni bizim də məqsədimiz var. Biz də inşallah qarşılaşacağıq, oynayacağıq, gözəl oyun olacaq. İnanıram. Çox gözəl. Amma belə deyək də, o bütün suallar yenə ki necə siz deyirsiniz, o suallar deyilir ki, necə 9 İranlı. Bəli. 9 İranlı. Onu çoxlar soruşur. Çempionatda bir gün oynamayan, yəni oyunçu məsəl kuboku məsəl üçün 3 oyundan nəticə göstərir. Təzad var. Burada təzad var. Yəni, mən Radik bəy üzr istəyirəm. Mən dəfələrlə nəyə görmüşəm Radik bəyin yaşamaqla onlarda çox olur bu. Elə ümumiyyətlə həmşə, çox oyunların hamısı etiraz edir həmişə gəlir, bəli, federasiya rəsmilərinə bildirir ki, xahiş edirəm onlar lisensiyalarını göstərsin. Ondan çünki yaşamaqda həmişə yenilənmə olur. Ümumiyyətlə hamısında yenilənmə olur. Yenilənmə olur və hər dəfə tələb edir ki, onlar lisensiyalarını göstərsinlər. Ondan sonra biz oyuna çıxıb oyunumuzu oynayarıq. Fad bəy, yəni Radik təkisi nəzərdə tutun. Yox, yox, ümumiyyətlə mən deyirəm. Yəni, mən Radik bəyin məhçü olaraq da, komandanın kapitanı olaraq da indi bilirik ki, Namim Əməkkarovdur. Bu istəyi düzdür, normaldır. Amma biz qanunu pozmamışıq. Bizim heyətimizdə VIP klubunda, 2-ci liqada olan oyunçuların hamısı qeydiyyatda lisenziyası var. Hər bir kəsin şəxsən mənim özümündə. Sadəcə bu 9 İranlıları biz qeydiyyata almışıq. Lisenziya şöbəsində hamısı qeydiyyatdan keçib. Onların lisenziyasını onlar təsdiqləməlidir. Verib ləvi, mənim işim onları keçirtməkdir. Keçirtmişəm. Yox, federasiya icazə veribsə, bu artıq... Mən işimi düz görmüşəm. Yəni, mən orada bir hadisənin də şahidi oldum, onu da deyəcəm. Mən gördüm ki, siz əlvizdə həmin İranlıların pasportlarının surətləri ilə gəlmişdiniz. Bəli, hamısını hazır gətirdim ki, yəni problem olur. Affaya təqdim eləmişik. Bəli. Sadəcə orada gətirdim ki, heç bir problem olmasın. Hamısının sənədləri orada təqdim də olunub ki, baxsınlar, birdən nəsə problem olur. Aydındır, aydındır. Əkrəm, sənin lisensiyan var? Bəli. Artıq belə deyəcəm. Lisensiyan var, amma səninlə bağlı baxımda bir qalmaqal olmuşdu. Sən MFL-də də oynayırsan. MFL-də, bəli, bəli. Lisensiyan var, özün də MFL-də oynayırsan. Bəli. Onda yəqin adam var, səni düzgün qoymayıb orada oynamaq. Bəli, bəli. Bəli deyir. Bax, yəni səni MFL-dən niyə qovmuşdular? Ümumiyyətlə, bu hadisələr keçən baş verdi. Bəli. Mən sinə kurs komandasını oynayırdım. Həmin ərəfədə biz yuxarı pillələrdə olan komanda oturduq. Adını deyə xahiş edirəm. Adı Papa Jones. Papa Jones komandası. Yəni MFL-dən gedir söhbət. MFL-dən gedir, bəli. Həmin komandanı tutduq, sonra mən də həmin ərəfədə bir oyun oynamışdım Vuşçıda. Yüksək liqada Neftçiyə qarşı. Bir oyun oynamışdım. Ceyhunspor'da onu bildirim ki, yəni bizim dəyərli hakimimiz Elçin Məmmədovun komandasıydı. Yəni mən ona görə şikayət elədilər və məni çempionatdan atdılar, 3 xalıq aldılar komandadan. Komandadan. Məhz həmin ərəfədə oynamışdım deyə, sırf həmin oyunun 3 xalını verdilər də. Bəs bu mövsüm necə oldu? Bu mövsümdə mən yenə Semopros komandası başlayacaqdım oynamağa, bəs MFL rəhbərliyi ilə danışmışdıq ki, mənə icazə verilir, oynaya bilər, problem yoxdur. Yəni sənə təsdiq eləmişdir. Konkret kim təsdiq eləmişdir MFL rəhbərliyini? MFL rəhbəri, səhvəmsə Rəhman müəllim təsdiq eləmişdir. Rəhman müəllim təsdiq eləmiş, siz oynaya bilərsiniz. Bəli, oynaya bilərəm. Sonra hələ oldu ki, mən digər komandası kəsəsi oldum. Yəni sinema postu oynamadım? Bəli, oynamadım. Sonra həmin ərəfədə yenə yaxşı oynamırdıq. İkinci dövrədən başladıq yaxşı oynamağa. Sonra gəldi yenə həmin ərəfədə, yəni həmin situasiya, yenə eyni adamlardan ibarət olan komandalar var ki, həmin komanda qalib gəldi. İkinci dövrədə 10 oyunun 7-8. Hansı komanda idi Əkrəm Məhəmməd? Birbaşa komandası. Birbaşa komandası. Aydındır. Həmin komanda üzərində biz heç-heç oynadıq. Heç-heç oynadıq. Bəs yenə də məni Lipa kimi şikayət elədilər. Neçə turdan sonra oldu bu hadisə? Bu hadisə artıq 26-cı tur idi. Yəni 26-cı tura qədər sənin Lipa olduğu bilmirdilər. Bilirdilər. Yəni bilə-bilə məsələn çempionata özləri son icazə vermişlər ki, 20 oynayasan. 26-cı turda ayıldılar ki, sən oynaya bilməzsən. Bəli, bəli, oynaya. Yəni bu hamısı bərabərlikdən sonra başlayır. Bəli, bəli, həmin bərabərlikdən sonra başlayır. Sən ümumiyyətlə bu nəyə bağlıysan? Niyə oldu bu hadisə? Öz fikrimi deyə xahiş edirəm. Bu hadisə ümumiyyətlə mənə gəlir ki, bu
bizim mən şəhərimə deyiləm də. Yəni, bəli. Bizim komandanın gözü götürməməz deyə deyim, yoxsa... Yox, gəl belə danışaq da, gəl işin futbol tərəfindən danışaq da, bu gözü götürmədi, falçı belə gəldi, falçı elə getdi, bunları qoyaq bir qırağa. Niyə oldu bu hadisə, sən nə fikirləşsin? Deyirsən ki, bərabərlikdən sonra bildilər ki, mən demək, əslində məlum olub ki, mən Lipayam. Yəni, özləri icazə verirlər, sonra da deyirlər ki, sən Lipasın. Yəni, özün də bildirdin ki, hətta rəsmin dadını çəkdin ki, icazə verirlər sənə oynamağa, daha sonra deyirlər ki, sən oynaya bilməsən. Yəni, 26 tur ərzində Əkrəmin Lipa olduğunu heç kim bilmirdi. Yox, bilirdilər. Bilə-bilə də mən çempionata qəbul eləmişdim. Yəni, özləri razılıq vermişdi. Razılıq vermişdilər. Aydındır. Yəni, danışmaq istəmir bu haqda, başa düşdüm. Yəni, bura qədər bildim, aydındır. Fuad bəy, MFL ilə bağlı sizin də bir insident olub. Bizim insident, bizim oyuncumuz Yadulu Əmrəliyev MFL-də oynayırdı. O, birinci liqanda oyuncusu idi, Heldə oynadı. Sonra gəlmişdi bizə. Yəni, keçən il Yadulu 2 ildir MFL-də iştirak eləyir. Biz oyunları oynadıq. Və biz sənədləri verəndə bizə demişlər 20 gün qabaq sənədləri söhbət təqdim MFL-dən gəlir. Bəli, sənədləri təqdim edirsiniz. 20 gün ərzində bütün oyuncular yoxlanılır. Kim Lipa-sa icazə verilmir, kim Lipa deyilsə oynayacaq. Yəni bu çempionatın əvvəlində olur. Əvvəlində, bəli, əvvəlində. Və biz heyətimizi verdik. Heyətimizə bir oyuncu vardı, Nizad Abdullayev. Bəli. O Qaradağ Lökbatanda oynamışdı deyə ona icazə vermədilər. Sənədi çıxıb yəni, söhbət birinci divizyondan gedir. Bəli, AFFA-da sən lisenziyada söhbəsinə çıxıb dedi, problem yoxdur. O bronçlarda heç bir problem yoxdur ki, dedilər, yox. Davam elədi, birinci yanvardan sonra çempionatın MFL-ə 5 tur qalmış qutarmağına çıxdı ki, Yadulla Əmrəliyev Lipadır. Yəni, futzaldakı Yadulla Əmrəliyev Lipadır. Yenə deyirəm, biz o komandanı yaratmamışıq ki, biz bugün bununla qutaraq. Yəni, bizim bugün MFL Yadullanı çıxartdı və kimisə çıxartdı qeyradiləri. İtirən onlar oldu, biz olmadı, biz... Futzalda iştirak edirik, çempionatımız davam edir. Biz o komandanı yaratmışdıq sadəcə həvəskar olaraq. Bizim rəhbərlər, rəhbərlərin dostu və onun ətrafında olan insanlar da futbol içində olsun. Aydın. Biz ona görə onu yaratmışdıq. Yəni, iddialıydıq, bəli, iddialı heyətimiz var idi. Yaxşı oyuncular cəlb eləmişdik, həmin o həvəskarlardan ibarət. Sadəcə bir dənə Yadulla birinci liqa olaraq bizə çıxış edirdi. O da son 4 tur qalmış, niyə bu qərarı verirlər? Əgər bu çempionatın əvvəli özünüz qərar qoyub, qərarı ləğv eləyib, yeni qərar çıxarırsa bu düz deyil. Amma birinci liqada oynayanlar çıxış eləyə bilər MFL-də. Eləyə bilər, bəli. Yəni qayda reqlament elədi. Bəli, bəli. Aydındır. Yadulla Əmrəliyev bu 2013-2014 Baku Flames komandasında oynadığına görə bu iki liqa. Buna da mən aydınlıq gətirmək istəyirəm, əgər icazə versə Araz bəy. Buyur. Mənə MFL tərəfindən gələn sözlər, yəni qıraqdakı insanlar deyir ki, Baku Flames Fuad yəni futzalda bardaq yaradı. Baku xeyr. Fuad Azərbaycan futzalına xeyir verib. Baku Flames komandası 5 komandası var idi. Biri Vuşi liqa, 2 bir dənə Pervi liqa, bir dənə 17 liqa. Və heyətimiz o qədər çox idi ki, uşaq. Biz əlincə komandası yaratdıq. 17 və Pervi liqa. Baku Flames Azərbaycan futzalına cavan oyuncular gətirib. Biz qanun pozmamışıq. Həmin illərdə icazə var idi. Birinci dəstənin oyuncusu yüksək liqaya çıxsın, komanda olaraq. Bugün mən görürəmsə birinci dəstədə Əkrəm yaxşı özünü göstərir. 2 gündən sonra bizim yüksək liqada oyunumuz var. Əkrəmi cəlb edirəm həmin o heyətdə. Bu Azərbaycan futboluna xeyirdir. Bu böyük futbolda da belədir. Dublin oyuncusu bugün bu iş liqada oynaya bilər. Siz özünüz də məndən. Talizan onu eləyir. Mən görmüşəm. Bəli. Talizan eləyir. Bugün bu Rüzgar İbrahimzadə. Bəli, 17 yaşlarımızda da, həmin 17 yaşlarımızda siz bilirsiniz ki, bugün Vüsal İsayev oynayır Neftçinin heyətində. Bəli. O Baku Flames-in 17 yaşlarından gəlib. Biz 17 yaşda ola-ola Baku Flames-in birinci liqasına da atırdıq oyuna. Və insan elə yetişir, oynadığıca praktika ondan gəlir. Biz qanun pozmamışıq. Aydın da, ümumiyyətlə o kənar söz söhbətlər heç vaxt fikir verməyin. Buyur. Əsas o rəsmlərin şəxsi, yəni sizinlə birbaşa görüşüb deyəcəyi sözlərdir. Yəni o kənar söz söhbətlər həmişə olur. Bu futzaldır, burada mübahisələr var. Uşaq komandalarına gəldi. Mən istəyirəm ona bir əlavə eləyim, haşiyə çıxım. Yəqin eşitmisiniz, bilirsiniz. Turqay Fərzəliyev uzun illər Azərbaycan futzalına xidmət eləmiş bir şəxsdir və onun da artıq Fənər Futzal Klubu böyük peşkar komanda olaraq yox, uşaq futzal komandası olaraq fəaliyyət göstərir və mən də təbii ki, məşqlərə həmişə gedirəm, baxıram, izləyirəm və bu yaxınlarda çox bir xoş hadisənin şahidi oldum. Orada məşqçilər A kateqoriyalı məşqçi Azər Cabbarovdur və Rəcəb Fərəzadədir və Rizvan Fərzəliyevi gördüm orada.
Rizvan Fərzəliyev gördüm. Mən Rizvana buradan dərin təşəkkürümü bildirirəm. Rizvan Fərzəliyev gəlib uşaqlara, balaca uşaqlara, 5-6 yaşında futzalçılar təsəvvür edirsiniz, bizim ölkədə bir yenilik idi. Gəlib onlara orada məşq keçirdi və öz oğlunu da gətirmişdi Ayxanı. Allah sağ olsun. Yəni, çox maraqlı bir radik hadisənin şahidi oldum və açıqcası çox sevindim. Çünki Azərbaycan futzalı uzun illərdir məhz bunun əziyyətini çəkir. Biz bilirik ki, uşaq futzalının olmaması problemindən bugün Fuad bəy bəli biz ola bilsin ki kənarda Fuad bəyin yüzünə olmasa belə ittiham eləyirik ki 9 ranlını gətirib niyə gətirib mən yəni təbii ki öz adıma danışmıram amma deyənlər var təbii ki amma baxın bugün Azərbaycan futzalında gənc oyunçu qıtlığı ümumiyyətlə futzalçının qıtlığı görünür hiss olunur Fuad bəy də Efirdən öncə bu məsələyə aydınlığa gətirəndə bildirdi ki, axı üzdə olan bütün futzalçıları yaxşı komandalar, Ekol, Marafon, Araz, İtaldizan öz heyətinə cəlb edib. Biz kimi cəlb edək? Əslində sözündə çox böyük həqiqət var. Baxın, indi uşaq futzalı, uşaq futzalına böyük diqqətin artırılmasından gedir söhbət. Mən Turqay bəyə buradan təşəkkür eləyirəm. Yəni, bu gözəl işini böyük həvəslə davam elətdirsin və Azərbaycan futzalına bax bu yolla xidmət eləsin. Və Rizvana da öz dərin təşəkkürümü bildirmək istəyirəm. İstəyirəm, ümumiyyətlə, Radik səndən də soruşum. Ekolun gələcəklə bağlı planları. Birinci liqada bir çox komandalar, məsələn, İtal Dizayn və Yasamalın ikinci heyətləri çıxış eləyir. Belə bir plan var gələcəkdə Ekolda? O baxımdan bəzi söhbətlər o məzar məmlə rəhbər qarşında olub. İndi o məsələ hələ ki... Yəni növbəti mövsüm gələcək illərdə? O birisi illərdə ola bilər. Yəni Ekolun əslində belə bir ciddi maliyyə problemi yoxdur. Normal bir struktur olan komandadır, fəaliyyət göstərir və düşünürəm ki, gələcəkdə də Ekolun, yəni gəncləri olsa, bu komandaya ancaq xeyir verə bilər. Çünki bayaq adını çəkdi İtal Dizaynla Rüzgar İbrahimzadənin, demək, uşaqlıqdan tanıyıram əslində mən o futbolçunu, yəni özü ola bilsin ki, bilmir. Interin uşaq komandasından yetişib indi keçlədi. Onda Interdir. Roma müəllimin, Roma Cəfərovun yetirməsi olub. Daha sonra 97-ci il təvəllüdüdür və İtalizana gəldikdən sonra yavaş-yavaş Rafael müəllim onu cəlb eləyir əsas heyətə. Çox maraqlı bir oyunçudur. Hətta o da Faraza qarşı çıxartdı. Bizlə də oynayır çıxır. Bəli, çıxır, oynayır. Yavaş-yavaş alışacaq. Bu Azərbaycan futzalının uğurudur. Qazancıdır. Bəli, yəni, vallahi uğurudur. Bir futzalçını qazanmışıqsa Bu böyük, yəni 20 yaşında bir futzalçı qazana bilmiş isə, bu böyük uğurdur. Fuad bəy, sizin heyətdə Nurlan vardı və mən gördüm ki, oyun qabağı məşqdə Nurlan iştirak edir və çox sevindim. Çünki mən Nurlanı çox açıqsa deyim, bəyənirəm. Amma oyuna gəldi, Nurlan gəldi, tribuna da mənim yanımda əyləşdi. Nə baş verdi orada? Açığı, mən bizim heyətdə, mən bir yaxda dedim, 3 cavan oyuncu var. Bir qapçı, 2, Söhbət kubok oyundan gəlir. Kubok oyunda 3 oyuncu cəlb eləmişik. Bizim klub rəhbərinin həqiqətən də arzusu budur ki, biz gələn il bu iki liqada çıxacaq, bu mütləq olacaq və birinci liqa komandamız sırf cavanlardan olacaq. 17-20 yaş arası uşaqlar olacaq, birinci liqada çıxacaq. Yəni, birinci liqada komanda qalacaq? Qalacaq, 100% qalacaq, VIP komandası olacaq, uğur, birinci liqada da olacaq, bu iki liqada, yüksək liqada da olacaq. Bu, yəni, tam təsdiqi ilə təsdiq olunur. Üzr istəyirəm, yüksək liqada 9 iranlı ilə oynamayacaqsınız ki? İndi Azərbaycanlı oyunçular mütləq olacaq. 5-6 Azərbaycanlı oyunçular olacaq. Yerli oyunçu olacaq. Bəli. Mən niyə deyirəm Radik bəy? Çünki Nurlanı gördüm, oyun qabağı məşq eləyirdi, amma oyuna çıxış eləmədi. Nə baş verdi? Federasiya rəsmiləri yaxınlaşdı ki, icazə yoxdur, lisensiya şöbəsi icazə vermir ki, o birinci dəstədə çıxış eləyir, gəlib. Mən də sadəcə dedim ki, həmən o... Lisensiya şöbəsində deyə bilərsiniz ki, bu oyuncu gəncdir, 17 yaşı var. Bu oyuncunun orada oturmağı belə Azərbaycan futzalına xeyirdir. Mən üzr istəyirəm, Radik bəy, burada biraz maraqlı gəldi mənə. Yəni, istəyirəm, əkirəm, sən də istəyirəm, qoşulasan. İranlını gətirib oynatmaq olar, amma Azərbaycanlı olmaz. Çox qəribə gəldi, Fuad, nəsə... Bu da hamısı lisensiya şöbəsində. Çox maraqlı bir hadisədə əslində. Azərbaycanlı oyuncu 17 yaşında, 2001-ci il təvəllüddür. Bəli, Nurlan. Bəli. Və çox istedadlı uşaqdır. Çox. Mənim iki nömrəm İqbal, bir də Nurlan. Yəni, çox həqiqətən də çox seçim. Ona icazə vermədilər oynamağa. Amma İranlı. Yəni, səbəbi Fuad bəyə deyiblər ki, nə deyiblər? Lisensiya şöbəsi deyib ki, ona icazə yoxdur. Biz hətta, siz bildiyinizə görə, Avalon komandasının qapçısını da ikinci qapçı olaraq özümüzə yazmışıq. Zəfəri. Bəli. Yaşlı qapçıdır. Həm bizim ikinci qapçı yoxdur. Bugün bizim qapçı qırmızı alsa, heyətimizə ikinci qapçı yoxdur. Onu da icazə vermiyik. İcazə vermədilər. Biz ona görə belə qaldıq ki, niyə də biz Azərbaycanlı adıdır. Biz son dilsə Azərbaycanlı uşaq. Biz heç nə eləməmişik. Sadəcə 17 yaş uşağı
gətirmişik. Həmin o 9 yıl. Yəni təcrübə qazana bilər də ən azından. Yəni təbii, çıxıb 2 dəqiqə, 3 dəqiqə. Yanir hər bir çempionatda üstünlükdür. Necə üstünlükdür? Yəni yerli oyunçuların hardasa inkişafı və mübarizəsi üçün nəzərdə tutulmuş oyunçulardır. Əgər biz Evroliqadan və Avropa kuboklarından danışmırıq. Sırf daxil ölkə çempionatını gücləndirməkdir. Və burada potensial məncə daha çox Azərbaycan idmançılarına verilməlidir. Legionerlərə isə meydançada 2-3 limit qoyulmalıdır. Yəni bu halda bəlkə də yerli çempionat ümumiyyətlə inkişaf edəcək. Amma 17 yaşlı uşağı həvəsdən salıb əgər oyuna buraxmamaq və hardasa ehtiyatda saxlamaq, bu məncə artıq böyük bir hətta bu gün bizim məşqimizə çox üzr istəyirəm. Həmən bu iki uşaq qapçı qarşı, bizim onu bilirsiniz ki, birinci dəstədə bu oyunumuz var standart komandasına qarşı. Amma onlar yenə də məşqdən qalmırlar. Bizim VIP komandasına məşq edəndə uğur komandası İranlıların. Deyirlər, məlim bu həftə biz Ekola qarşı orada otura biləcəyik, oynaya biləcəyik. Dedim, valla, mən sizdən çox istəyirəm ki, siz orada oturasınız. Əgər bugün mənə icazə versələr, siz həmən komandanın orada oturacaqsınız, oynayacaqsınız. Yəni, çox böyük təəssüf doğurur. Bu, həm böyük bir təəssüf doğurur, bu da həm də ki, idmana qarşı olan böyük bir cinayətdir. Razıyım. Mən... Bu, ən gözəl izahını İskəndər verdi. İdmana həmən bu cinayəti də yaradan həmən o lisensiya şöbəsidir ki, niyə mən ona görə keçən səfər deyirəm, Futzal Federasiyası bu AFFA-nın tərkibidir. Bu, Azərbaycan futbolunun adıdır. Və bugün Azərbaycan futbolunun adı varsa, hansısa bir turnir, mən turnir sahibi, turnir keçirdirsə və gedir Futzal Federasiyasına şikayət edirsə və lisensiyası, həmən lisensiya şöbəsi gəlir, Futzal Federasiyasını yoxlursa, bu, Azərbaycan futbolunun ləhkəsidir. Yəni, özü verdiyi rəsmi sənədə özü inanmır. Özü, həm inanmamaqdan başqa, mən turnir təşkilat edirəm, adi bir aylıq turnirdir və gedib şikayət edirəm, gəlirlər futzalı yoxlamağa. Sizcə bu düzdür, nə qədər düzdür? Bu turnirdir, bu turnir bir aylıqdır, sabah MFL olmayacaq. Amma Azərbaycan futzalı, Azərbaycan futbolu daima var, olacaq. Çünki biz UEFA-da çıxış eləyirik. Həm klub olaraq Araz, həm böyük futbol olaraq Qarabağ, Neftçi, Qəbələ. Yəni biz bugün şübhə yaradırıqsa, həmən bir turnir təşkilatçının sözünə görə ki, gəlib yoxlayırıq, bu məncə, mənim düşüncəmcə Azərbaycan futzalına ləkədir. Aydın. Yaxşı. Bax, deyirsiniz ki, icazə vermirlər ki, sizə siz bir turnir yaradasınız. Hansı mənə bir yox. Ümumiyyətlə hansı turnir sahibi gedir şikayət eləyir ki, və gəlib yoxlayırlar. Futzal bardaqdır. Futzalda bardaqdır. Və onlar gəlir yoxlayır. Bir turnir təşkilatçısı gedib əgər hansısa bir AFFA-da bir yerə bir şikayət eləyirsə və gəlib yoxlayırlarsa, sizcə bu nə qədər düzdür? Məncə bu düz deyil. Yəni elə bir öz aşını özün yemirsən. Bax belə yəni, bir məsələdir. Yəni, yəni belə izah vermək olar. Bax, keçən oyunda biz 2-ci liqada mən bilə-bilə qəsdən qışqıram ki, Azərbaycan futboluna ləkədir. Siz oturmusunuz. Hər oyun gəlsin şəkil çəkirsiniz, lisensiya təqdim edirsiniz. Mən qanunu bilən adamam. Mən bugün lisensiyasız oyuna çıxa bilərəm. Amma 24 saat içində mən həmin lisensiyanı təqdim edə bilərəm. Bu qanun pozuntusu deyil. Mənə deyir ki, hanı lisensiya? Qəsdən ha lisensiya üstümüzdədir. Hər bir şey qanunu. Deyirəm yoxdur. Deyirəm, siz qanunu bilirsiniz, deyəm, baxır. 24 saat mənim vaxtım var ki, o lisensiyanı təqdim edin. Bəli, mən istəyirəm keçək bir daha kubok oyunlarına. Buyur. Demək, kubok oyunlarındakı nəticələri istəyirəm hər kəsin diqqətinə çatdırım. Burada biz qeyd eləmişik. Demək, saat 13-də başlayan görüşdə birinci ilk görüşüdür. VIP komandası Neftçiyə 3-1 hesabı ilə qalib gəlib. İkinci görüş dramatik bir görüşüdür, Radik bəy. Sağ olun, Zayn. Dəhşətli bir oyun çox oldu. Çox. İtal Dizayn Yasamal görüşüydü. Yasamal hesabda öndə idi. Sonra İtal Dizayn hesabda önə keçir. Sonra əlavə əsas vaxt bitir eyni hesabla və əlavə vaxtda 8-7 İtal Dizayn qalib gəlir. Ekol Gilan 3-cü görüş saat 15:00-da başlayıb və həmin görüşdə Radik Bəyin komandası 13-3 hesabı ilə qalib gəlib. Bədən tərbiyəsi Avanqarda 7-1 hesabı ilə qalib gəlib. Ramana Yasamal 2-ni məğlub etmək İqtidarımda idi, amma məğlub edə bilmədi. 9-8 məğlub oldu. Yaxşı görüşü idi. Standart Hell Energy görüşü də bu. Hər ikisi 1-ci liqanın komandalarıdır. Və bugün də siz görüşəcəksiniz standartını. Burada Hell daha güclü oldu. Mən indi 4-1 final mərhələsində yəni qarşılaşacaq. Cüzdülləri də bir-bir diqqətə çatdıracam. Araz Yasamal 2 ilə üzə gələcək.
hesabın bərbaşdan 2 rəqəmli olacağını deyə bilərəm. Radik bəy, 2 rəqəmli olacağını deyə bilərəm. Marafon Nightal Design bu maraqlı görüş çok olacaq. Bu çox maraqlı görüş olacaq. Hər ikisi Yüksək Liqa komandasıdır və hər ikisi bir-birinə qarşı çox dəyərli rəqibdir. Hell bədən tərbiyəsi yenə 1-ci liqanın komandaları. Hell hələ ki Yüksək Liqa ilə qarşılaşmayıb. Yenə gedir Hell, demək Hikmət Bağırovun komandasıdır, bizim dostumuzun. Hell bədən tərbiyəsi ilə üz-üzə gələcək, amma çətin olacaq. Çünki bədən tərbiyəsinin həm heyəti genişdir, həm də gənc oyunçuları çoxdur və VIP ekol görüşü məncə mənim fikrimcə Marafon Nital Design və VIP ekol görüşü bu mərhələnin ən vacib görüşləridir. Çox ağır görüşlər olacaq. Və hər kəsə səsləyirəm ki, ayın 5-də olacaq bu görüşə gəlib kubok oyunlarını izləsin. Onu da bildirim ki, VIP neftçi görüşündə tribunalar olmasa belə orada yer yox idi. Yer yox idi. Yer yox idi. Olimpik Starda keçirilirdi görüş. Təbii ki, o zal məşq üçün super bir imkanlara malikdir, amma orada yarış oyun keçirmək, ciddi bir turnir keçirmək bir çox fəsadlar törədir. Çünki ən azından kənarlarda yerlər yoxdur. Yoxdur və təəssüflər olsun ki, futbolçular oyun zamanı lazımi fəndləri yerinə yetirə bilmir, çünki qorxurlar, çəkinirlər. Hətta bir dəfə çox yaxındır. Radik bəy, deyəsən Yasamalın oyuncusu orada başı ilə dəymişdi harasa. Sadiq Cavid. O İranlı futbolçu. Əl oyunlar sarayında. Hə, o orada dəymişdi. Düz, bəli, bəli. Ancaq burada özündən getmişdi. Bəli, burada oyunda. Bəli. Amma o Yasamalda oynayırdı. Bəli. Amma orada başı dəymişdi. Yadımdadır. Yəni belə xoşa gəlməz hadisələr də olur. Bunlardan uzaq durmaq üçün mütləq sürətdə düşünürəm ki, bütün bu məsələləri nəzərə almaq lazımdır. Bir də Elçin Məmmədovdan xahiş edirəm, oyunlara gələndə cibinə qırmızı vərəqə qoysun gəlsin. Yoxsa qırmızı vərəqə olur. Elçin Məmmədov sonra da bizi başlayır reqlamentlə tanış eləməyə, izah eləyir reqlament necədir. Yəni düşünürəm ki, hər halda təbii ki, qırmızı vərəqə bir zarafat idi, amma topu ən azından dəyişmək olardı. Normal toplarla çıxış eləmək olar, çünki bu ölkə kubokudur və ölkə kubokunu qazanmağa ideal komandalar var. Bugün Ekol, VIP, Marafon, Ital Design idealıdır. Arazın adını niyə çəkmirəm? Bunu yəqin hər kəs bilir. Araz ölkə kubokunda iştirak eləyəndə həmişə çalışır ki, həmin kuboku qazanmasın. İstəyir ki, başqaları qazansın. Həm ölkə çempionluğu, həm ölkə kuboku, yəni belə bir futzalımızın belə bir bizim ənənəsi var. Ona görə də Araz orada heyəti də zəif, heyətə çıxış eləyir. Yəni idealı olmur. Radik bəy, bəlkə səhv deyirəm, yoxsa? Ola bilər bu mövsüm oynasınlar. Diket şatlon görəcəyik. İndi heç nə demək olur. Heç nə demək olur. Amma Braziliyalılar gedir. Braziliyalılar ayın 10-da yola düşürlər artıq. Yəni 3 nəfər. Gallo, Edu və Thiago gedir. Thiago onsuz da oynamırdı son görüşlərdə. Zədəli idi. Thiago gedir. Hər halda Braziliyalılar Arazın gücünə güc qatır. Düşünürəm ki. Əlbəttə Araz köklü komandadır. Həqiqətən də heyəti çox belə genişdir. Brazilçilər olmasa belə heyətində Xətay Bağırov kimi Rizvan Fərzəliyev. Elə oyunçular var ki, onlar Ramizin adını çəkmədik. Sonra biz də küsəcəyik Ramizi. Bəli. Onlar həqiqətən də futzalda neçə il Arazla belə, o legionerlərlə belə 5 il, 6 il bir yerdə oynamaq özü bir urvendir. Razıyam və Radik bəy, Ramizin Türkiyənin o tələbələrdən ibarət yığmasına qarşı oyunu yəqin izlədiniz siz. Texniki universitet. Yox, mən izlədim. İzlədiniz. Fərid bəy, biz orada bir yerdə idik. Bəli. Demək, Ramiz Çovdarov həmin görüşdə şov göstərdirdi. Çox gözəl oyun. O da onun həqiqətən də bu Arazın heyətində olan legionerlərlə oynamasından və hər dəfə milli ilə gedib, yəni bu özü böyük praktikadır, bəli. Oyun bitəndən sonra Türkiyə yığmasının ikinci məşqçisi vardı. O məndən soruşur ki, bu tələbədir. Deyirəm, bu tələbədir. Özü də ən güclü oxuyan tələbə. Yəni, belə bir zarafat elədim oynan. Yəni, Ramiz Çovdarovun həmin dəqiq oyunu gör, təbii ki, bu Avropa çempionatının iştirakçısı, dünya çempionatının iştirakçısı futbolçudur. Yəni, beşincisi... Yəni, məlumdur, səviyyəsi məlum olurdu və Türk baş məşqçi də Ramizi soruşurdu məndən konkret olaraq. Mən də bildirdim ki, bəli, tələbədir, özü də çox güclü oxuyan tələbədir. Yəni, biləsiniz, yəni, Ramiz də... Buradan salamlayırıq Ramizi. Ramiz çox güclü oyunçudur, biz bunu da bilirik. Amma Araz çalışır ki, yəni buradan açıqca bildirmək lazımdır ki, ümumiyyətlə kubok oyunlarında ideal çıxış eləməsin. İstəyirlər ki, digər komandalarda şans yaratsınlar ki, onlar da mövsüm mükafatla başa vura bilsinlər. Yəni belə bir fakt da var və istəyirəm ki,
biz yavaş-yavaş sağollaşaq, çünki vaxtımız artıq sona çatır. Radik bəy, əlavə eləmək istədiyiniz nəsə varsa buyurun. Əlavə, belə deyim də, qarşıda gələn oyunlara çox maraqlı oyunlar olacaq. Maraqlı oyunlar olacaq. Yəni sabah da maraqlı oyun olacaq. Neftçi Ekol oyunu var. Marafon Araz oyunu var. Yəni gözəl oyunlarımız var. Yəni tamaşaçılar dəvət edirik oyunlara baxsınlar. Yəni ayın 5-də də kubok oyunları. Kubok oyunları olacaq. Gözəl oyunlar var. Yəni bu da gözəl oyunlar birbaşa futzalın inkişafı üçündür. Yəni, təşəkkür. Bizim də məqsədimiz, fikrimiz Ekol komandası olaraq ancaq futzalın inkişafı. Həm inkişaf, həm nəticə. Razıyam. Razıyam, təşəkkür edirəm Radik bəy. Fuad bəy, siz sonda mən bütün klublara, oğullara hazırlayıram. Öz komandama başda olmaq şərti ilə, çünki biz bizim kubok oyundan əlavə bizim fikrimiz klub olaraq, klub rəhbərliyinin fikri Azərbaycan futzalına inkişafına görədir. Və biz komandanı yaratmışıq, həqiqətən Azərbaycan futzalına yenilik qataq. Cavan oyunculardan ibarət olsun komandanın heyətimiz, Azərbaycanlı oyunçular olsun, legionerlər də olmağına baxmayaraq rəng qataq. Bir bu il marafonun, ital dizaynın, ekolun, neftçinin, arazın 5 komandanın mübarizəsi Yasamal da rəng qatır. Gələnli biz də qatılacaq, həqiqətən daha da yaxşı, görürük, gözəl oyunlar olacaq. Üzr istəyirəm, VIP-in adını dəyişirsiniz, Uğur. Bəli, nədən dəyişir, adı dəyişir, nədəndir? Rəhbərimizin oğlunun adını İstəyirsiniz? Bəli, rəhbər özü belə fikirləşir ki, uğur adı olsun, həm komandan uğur olsun. Bu başlanğıcdır, başlanğımız gözəl olsa. Artıq belə bir praktika var. Deyim sizə hardan? Birinci liqada, birinci nəbi komandası, uşağın adına, bəli, kiçik yaşlı uşağın adı ilə bağlı idi. Bəli, nəbi komandası çempion oldu. Bəli. Həmin mövsüm çempion oldu. Əkrəm, sən indi oyunlara gələcəksən, yoxsa yox? Sən əlbəttə, əlbəttə. Yəni, mən onu demək istəyirdim. Yəni, bu komandalara uğurlar hazırlayıram. Həmçinin Fada, VIP, Ekola. Çox sağ ol. Yəni, mütləq gəlmə izləmək lazımdır. Mütləq nə olursa olsun, futzal inkişafı olsun. Əsas odur. Əsas odur ki, futzalımız inkişaf eləsin. Mən də Əkrəmin sözlərinə qatılıram və düşünürəm ki, əslində futzalı gəlib seyir etməməli çox şeylər itirirsiniz. Gəlin, seyir edin. Bayaq Radik bəy adlarını çəkdi. Sabah çox maraqlı görüşlər var. Ekol Neftçi görüşü var. Marafon Araz görüşü var. Və Kubokda da çox maraqlı oyunlar olacaq. Marafon demək, ital dizayn görüşü, ekol, VIP görüşləri, maraqlı görüşlərdir. Həmçinin artıq uşaq futzalı, uşaq futzalı dedik, uşaq futzal məktəbləri də var. Gəlin, izləyin, seyr eləyin. Çünki hər dəfə orada bizim demək, sevimli həmkarımız Mahal Məmmədov mikrofonla heyətləri elan eləyən cəmi 5-6 nəfər adam olur tribunlarda. Bu yaxşı hal deyil. Biz istəyirik ki, adamların sayı çox olsun. Futzalı izləyin. Futzalla qalın. Sağ olun. Mən burada istəyirəm ki, proqramımızı yekunlaşdırım və efirdə mən idim Araz Əhmədov. Sağ olun, gələn görüşlərə dək.